Şirvan rayon sakini Tamyla Mustafayeva kızının narkotik alüdəçisi olduğunu iddia edir. O bildirib ki, 14 yaşlı nəvəsi kızı ve onun tanışı tarafından evinden oğurlanıb. Tamyla Mustafayevanın iddiasına göre, həmin şəxslər yeniyetmənin ona qaytarması müqabilində 5000 manat pul istəyirlər. 14 ildir nəvəm Axundova şahane qabil kızını saxlamışam. Dünyaya gələndə anası xəstəxanada imtina eləyib uşaqdan aparmışam. Nəvəmi 14 ildir saxlamışam. Kızım narkotik alıcısıdır. İynə vurur, hər şey eləyir. Oğrudur, saxtakardır. Dəfələrlə evimi çapıb. Axundova Ülviyə Elman kızı. Bugünkü gündə mənim nəvəmi bir ay olar. Alladıb aparıb. Mən polislərə də müraciət eləmişəm, Kamalə xanım, Uşaq Qaynar Xətt Cəmiyyətə, hər yerə müraciət eləmişəm. 14 ili mənim yanımda qalan nəvəm, 14 il mənlə yaşayan nəvəm bir həftənin içində necə dəyişilə bilər? Ayın biri mənim nəvəm pəncərədən atlanıb gedib Zabrat polisinə, Zabratda 15-ci polis bölməsinə ki, məni anam incidir, bir də Xallı Səbuhi deyilən bir Ağayev Səbuhi. Anam Ülviyə ilə Səbuhi məni döyüb, mən pəncərədən atlanmışam. Xallı Səbuhi, Şirvan şəhəri Pramxor qəsəbəsində. Ağayev Səbuhi, Ənnağı oğlu. Məni Səbuhi ilə anam döyüb, pəncərədən özümü atmışam yerə. Mən Şirvandan taksi tutmuşam, getmişəm Zabratda 15-ci bölməyə. Bir axşam mən ora çatıncan, uşağı təkrar Zabrat polisi verib anasına. Mən Qayımlıq, bəli, qayımlıq məndədir. Uşağın qayımlığı məndədir, himayəçiliyi məndədir. Bütün Azərbaycan xalqı da, tanıyanlar da bilir ki, mən 14 ildə Axundova şahanəni saxlayıram. Mənim qayımlığımdadır mənim. Ana imtina eləyib, bəli, ana imtina eləyib. Ana bir müddət onu İran vətəndaşına satmaq istəyirdi. Sadəcə uşağın bütün sənədləri məndə olduğuna. Evimi gedib töküb hələk-vələk eləmişdi, tapa bilməmişdi uşağın sənədlərini. Ona görə sata bilməmişdi mənim nəvəni İran vətəndaşına. Onda 12 yaşı var idi nəvəmin, bir dəfə də belə uğurlamışdı uşağı. İndi də mən qorxuram ki, mənim, bax bir aydır mənim nəvəm şahanə onun yanındadır. Mənim qızım Axundova Ülviyə Elman qızı Ağayev Səbuhi ilə narkotik vasitəçisidirlər, həm satanıdırlar. Ağayev Səbuhi mənə zəng elədi, dedi mənə 5000 pul ver. Mən bunu polisdə ifadəmdə demişəm izahatımda. Mənə 5000 manat pul ver, Ağayev Səbuhi dedi. Nəvəm bu dəqiqə yanında olsun. Dedim, mənim 5000-im yoxdur. Mən polis vasitəsilə nə olursa olsun uşağı tapıb verəcəm. Mənim qızım gedir, oradan buradan yalandan saxta sənədlər düzəldir ki, güya mən əsəb xəstəsiyəm, mənim sözümə baxılmasın.